Hər vaxtınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Yeni bir layihə, yeni bir veriliş gəlir. Nur və... Ceyhunun təqdimatında bəxt verilişi. Bəli, verilişimizin ilk buraxılışında görək kimin bəxti gətirəcək. Bunu necə bilirik? Təbii ki, qəpiklə. İmlik Rana sənindir, qartal isə mənimdir. Bəxtimizi sınayaq. Sınayaq. Yes! Mənim bugün bəxtim gətirdi, mən gedirəm lüks istirahətmə.